Salam Azərbaycan, salam gözəl Azərbaycan xalqı. Mən Maksud Mahmudov. Bir məqama toxunmaq istəyirəm. Bəlkə də kimlərinizə xoşuna gəlməyəcək, amma diqqətlə qulaq assaq mənim danışdığım çox böyük həqiqətdir. Bu günləri bu meyxanaçı Vüqar YouTube portal saytında gördüm ki, dünyasını dəyişib. Bəlkə bir deyərdim 2000-3000 adam gəlib yas mərasiminə. Çox gözəl. Allah qəni-qəni rəhmət eləsin. Dünyasını dəyişib. Mən o yas məclisinə gedən hamısı da Bakı əhli idi. Hamısıya, üzümü tuturam onlara. Qabil, Süleyman, İmaməddin, Orxan, Manaf. Mən özümü qatmıram. Bir aydır qışqırır ki, ay cəmaat, ay Bakılılarım, ay Azərbaycanlılar, gəlin Türk səfirliyinin qabağına, haqqınızı, ədalətinizi tələb eləyin. Gəlin Türk səfirliyinin qabağına, Türkün Azərbaycanda qalmasına, Qarabağın alınmasına tələb eləyin. Qoymayın Rus gəlsin, girsin bura. Ay orada iştirak, üzrdə iştirak eləm mənim Azərbaycanlıların, mənim qardaşlarım. Nujelisiz dünənləri, dünənki mitingdə bir 80% bizim qeyrətçi analbazlarımız idi. 30% də orta yaşdan yuxarı idi. Amma bu günləri baxın YouTube portal saytında Vüqar biləzərinin üzründə hamısı cavan, hamısı başlı Bakı əhli idi. Bax, bundan danışmaq lazımdır. Siz incimeyin. Bəlkə də mənə indi dolu təqdirlər yazacaqsınız. Yox. Yox. Mən dünənləri miting Türk səfirliyində olmamışdan qabaq, hətta bir gün öncə demişdim ki, gəlin elə bilərin ki, məhərrəmli aydır, aşürə, Türk səfirliyin qabağında keçirilir. Gəlin ora. Niyə gəlmədiniz? Həmin o üzrə, bugünkü gün o üzrdə iştirak edən mənim kətçilərim, mənim Bakılılarım, mənim Azərbaycan xalqım. Niyə dünənləri Türk səfirliyinin qabağına gəlmirdiniz? Nə üçün? Bugünkü gün hamı bilir ki, 6-cı gün, heç yanda avtobus nəqliyyat işləmir. Amma piyada gelmişdiniz hamınız ora. Cavanlar, hamınız orada idisə. Və sonra deyirsiniz ki, bu rejimlə biz necə mübarizə aparaq, necə biz Qarabağımızı, 30 ildə erməninin əsarətində olan Qarabağımızı geri alaq. Avtobussuz gedmişdiniz, düzdür, yenə deyirəm, Allah qəni qəni o meyxanasımıza rəhmət eləsin. Nujeli o adam, 2-3 min adam var idi. Getdi haqq dünyasına, Allah rəhmət eləsin. Və dünənləri, niyə gəlmədiniz Türk səfirliyinin qabağına ki, Türk qardaşlar gəliblər bizə köməyə, onların sayəsində Qarabağı alaq? Buna nə deyirsiniz? Maksud Mahmudov yalan danışır. İndi təhqir dolu komentlər yazacaqsınız. Maksud Mahmudov yalan danışır. Bu yalan deyil, bu həqiqət deyə. Piyada gedmişdiniz o üzür məclisinə. Bu Qarabağ bizim 30 illik yasımız, üzrümüz deyil. Erməninin ayaq altındadır. Bəlkə orada gedən Qarabağlılar var idi. Onlar cavan Qarabağlılar, meyxana meyilli Qarabağlılar. Bəlkə babalarının qəbirləri erməninin ayaq altındadır Qarabağda. Bizim o qurban olduğum torpaqlarda. Gələydizlər Türk səfirliyinin qabağına. Niyə gəlmirdiniz? Bax, ona görə bu rejimə qarşı biz zəifik. Heç olmasa o üzrdə iştirak edən mənim Bakılılarım bütün şəhər əhliydi. Paxotkalarından, danışıqlarından, divijeniyasından görükürdülər. Heç olmasa ayın 4-ü Türk Azərbaycanda qal devizi altında keçirilən 5-ci gün Türk səfirliyinin qabağına gəlin də. Bu da mı sizə böyük bir problemdir? Buyurun, marşrut heç anda işləmir, amilləti. Gedin, qəni-qəni Allah rəhmət eləsin. Orada gəlin də, Qarabağınız 30 ildə ölüb, hər gün Qarabağı bastırırsınız, hər gün Qarabağdan şəhidlərimiz gəlir. Heç olmasa o şəhidlərimizin ruhuna, gələydiniz də dünənləri siz Türk səfirliyinin qabağına. Heç olmasa 4-cü gün gəlin Türk səfirliyinin qabağına. Bax, mənim sözüm bu. Mənə təhqir yazan, indi bu çıxışımdan sonra, mən o Vüqarı tanımıram, meyxanasıdır, yenə Allah rəhmət eləsin, ora gələnlərdədir sözüm. Bu xəstəlik dövrü marşid olmayan vaxtı ora gəlirlərsə, amma azar alır canlarını Türk səfirliyinin qabağına gəlib, Türk burada qal, Qarabağımızı azad et. Buna deməklərə gücləri çatmır. Mən səfəmsə, mən hamdan üzr istəyirəm. Sağ olun.